Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Təcil əlimyanında satılan 2 otaq əşyalı, kupçalı söhbət orijinal 2 otaqdan gedir. 62 kvadrat orijinal 2 otaqlı və əşyalı. Satış qiyməti 115 min manat. Köhnə bazarın qarşısı Kristal Abşeron 1-də təmiri qaydasında, çıxarışı əldə. Görünən bütün əşyalar qalacaq. Qonaq otağı. Qiymət çox əla bir qiymətdir, təcili qiymətdir, super bir qiymətdir. 115 min manat. Orijinal 2 otaq, 62 kvadrat. Yəni alıb yaşamaq da olar, alıb kirayə də vermək olar. Qiymət 115 min manat. Əla bir qiymətdir. Nəzərə alsaq ki, bu gün üçün bu kompleksdə 42-45 kvadratları 105-110 min manata satışa çıxardırlar. Mən 62 kvadratı 115 min manata real alıcıya endirimi də olacaq. Yerində evə baxandan sonra çıxarışı da əldədir. Köhnə bazarın qarşısı Kristal Abşeron 1. 12 mərtəbəli binanın hündür aşağısı qaraj olmaq şərti ilə birinci mərtəbəsində yerləşir. Evə günün istənilən saatı zəng edib əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Əlavə sual olarsa profildə nömrəmiz var. Dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.